Hətta tam sakit vəziyyətdə olsaq belə, bədənin fizioloji ehtiyaclarını təmin etmək üçün enerji sərf edirik. Yemək bizim üçün mövcud olan yeganə enerji mənbəyidir. Yediyimiz qidadan makronutrientlər, yəni zülallar, yağlar, karbohidratlar azad edilir və qanın tərkibinə keçir. Sonra bədən onları enerji sərf edərkən yandırır. Amma həddən çox qida istehlak etsəniz, əlavə kalori orqanizmdə bədən yağı olaraq saxlanılacaq və nəticədə siz artıq çəki qazanacaqsınız. Kişilər qadınlara nisbətən daha çox qida qəbul edə bilərlər. Çünki bədənləri nisbətən daha iri olur və daha çox yanacaq tələb edir. Bütün makronutrientlər maddələr mübadiləsi zamanı istilik verir və bu istilik isə kalori ilə ölçülür. Kalori termini ilk dəfə 18-ci əsrin ortalarında İsveç fiziki olan Johann Wilke tərəfindən istifadə edilib. Yemək bədənimizə axan yeganə enerji mənbəyidir. İçkilərdən də kalori əldə etmək mümkündür, amma heç də bütün kalorilər sağlam deyil. Məsələn, qazlı içkilər boş kalorilər adlandırılır. Yəni, onlar bizi kalorilərlə təmin etsələr də, tərkiblərində heç bir qidalı maddələr yoxdur. Qidaların kalori dəyəri onların tərkibində olan yağ, protein, karbohidratlara görə hesablanır. Protein və karbohidratın hər qramı 4 kalori verir, lakin yağın 1 qramı isə 9 kaloridir. Yemək və içkilər alarkən yalnız onların tərkibinə deyil, həm də kalori miqdarına da diqqət yetirmək lazımdır. Unutmayın ki, sağlam kilo vermək üçün güclü bir metabolizmə sahib olmaq lazımdır. Nərmin Səfərli, ATV Səhər.